Deyir günlərin biri üç oşun təpəs üstə yerə dəyəndə ona deyəcəm. Çünki o vaxtı mənim də başıma gəlib belə. Döy görək qapını. Mən 57 Kamalə X, yəni Kamalə xanım. Bəli. 17 manatların borcları var şuşu. Hə, davay. Qoy. Adam var. Qaçıb gizlənmisiniz? Oy evyəsi. Hadi nə oldu? Nə təbəssümlə qapı. Salam əleykum qardaş. Kamalə xanım sizsiz? Yox, qardaş, evin təzə sahibiyəm. Nədir, pul gəlmisiniz? Hə, sözünüzə hə. Qardaş, maşallah. Sonuna bax. Mərfətli qanacaqlı oğlan oxşuyur. Bir dəqiqə. Sıra açıqda deyirəm, mədəniyyət ailə şeydir. Qapıdan bilinir ki, bu insan nə tər mədəniyyət, nə tər sivilizə olan insandır ki, gətirib burada bizim pulumuzu verəcək. Deməli, siftəni eləyirik. 17 manat. Qardaş, mən tövbə eləmişdim, dilənçiyə qapı açmayacaq. İndi çaşdım, qapını açdım, baxmadım qalacaqda. Yaxın dur. Nə deyirsən? Yaxın dur, ala bunu sənə. Bu nədir? Ala bunu sənə. Qapıncı dəfə olsun. Qapını bir... Gəl bura, sən bura gəl. Nə deyirsən? Gəl, bunun qapıyı belirmi sən çoxdur. Bir dəqiqə qapı açdım, görəm. Biz dilənçiyə qapını açdım. Qapı açdım, qapı Bu nə kiş-kiş danışır, biz dünəmçiyə zata düşürük də. Gör necə insanlara rast gəldik, biz aç düşürük. Bu nədən adamlar yaşayır, bu günə gəl. Gəl, gəl. Görək, görək, neçəncə qalqdır bu? Neçədir bu? 55. Burada bir nömrəli ev, bunda borcu var. Dəqiq. Nikolayevna Tatyana. İçərdən səs gəlir. Xorultu səsi gəlir. Biraz bək döyülür, biraz bək döyülür. Bu eşitif biliklər pul yıxmağa gəlmiş, bas. Bu saat bu qapını sındıracaq, deyim. Oy. Nədir orada? Oy, buna bax, evyəsi yatır. Gəl, dur, uzaq. Yavaş, ay, şöşə, ayıb da, çapaq. Ay, çapaqın evinə keçmiş. Sağdır. Alo oğlum. Ay kişi. Sizə qurban olaram qardaşım sənin. Məni pis başa düşməyin. Oğlum məni pis başa düşməyin. Taniya özü mənə zəng elədi. Dedi ki, hanı Taniya? Dedi ki, otur bizdə. Qurban olum sənin nüdür. Bax sənə qardaşın deyirəm. Boşu oldu. Bütün qonum qonşu ondan danışır. Taniya kimdə? Taniya. Sən Taniya ayrı deyirsən. Sən başın xarab olub. Liftin pulu yığmağa gəlmişsən. Alay, gedin çıxın gedin. Mən də deyirəm bunlar kimdir? Gəl dincəyə gəl. Gəl görüm kişi. Sən pulu yığan. Bu liftdən çıxıb gəl. Ay, liftdən çıxmırsan, pulunu ver də. Mən bura plastinlə qalxıb düşürəm, plastinlə. Ay, sən üçüncü qatda plastinlə qalxıb düşürəm. Mən belə yəm, çıxın gedin qurbanım, dincələm özüm üçün. Mən edəm keçir. Bir dəfə deyən görə. Lift, bir dəfə gedərəm su zamanı yana. Onun biriz gözünə bax, mənə başa düşmədin məyə sən. Dincələm özüm. Ay, tam dincə. Kim ha? Ay, gör gör görüm sən kimsən ha? Mən mebel ustasıyam, İtalyan mebelini düzəldirdim. Nə deyirəm? Mebel. Get, get, danışma, get. Bu nədir? Bu nədir? Nə var? Ay, neçə nəfər yaşayırsınız bir evdə? Bu Taniya kimdə axı gətirsin pulunu versin. Kişi, gətir Taniyanın pulunu ver. Ay qardaşım, sənə qurban olum. Mən Taniyə üçün niyə pul verməliyəm, hə? Mən Taniyə pul verim, sizə verim, qaz pulu verim, işıq pulu verim. Haramlar, dəcələm. Haram eləmin də məni. Haram eləmin. Vay, sən kimsən, hə? Bu nədir? Bu lobodan çıxır. Mən Taniya Xadiyenko ustasıyam. Dur. Bu Taniya ustası. Bunun nə qədər ustası var, hə, bu Taniyanın, hə? Ay, bu nədir? Bu nədir belə? Ay kişi, çıxart pulu ver. Çıxaq gələk işimizə gücümüzə. Ay qardaş, mən liftdə min birə. Mən prastinə, mən bu prastinə nə qalxıb düşürəm. Bu nə deyirək? Mən bu prastinə nə qalxıb prastinə düşürəm. Bu nə deyirək? Taniya əridir bu özü. Kim? Taniya. Gəlin burdan düşür, prastinə də gəlin düşür burdan. Gəl sən düşürəm. Əsqallarımız qalıb. Köşür, get götür, əsqallarımız götür. Deyirəm, yaxşı ki, vaxtında qaçdıq. Yoxsa əri gəlmişdi. Açın qapını! Qapını! Bu nədir, bu nədir? Şöşü, araldır. Araldır, qapını! Şöşün ağaysan, əlini çək, Açın qapını! Ay, şu bizim kapına çap! Vay dede vay! Bu ne de zibile düştü?